Mən Qəbələ Dövlət Peşə Tədris Mərkəzinin 3 illik Aşpaz lisey qrupunun 2-ci kurs tələbəsi Salehli Tərlan. Hal-hazırda karantin rejimi davam etdiyindən biz dərslərimizi onlayn şəkildə davam etdiririk. Bugün sizə Rus mətbəxinə aid olan paytaxt salatını hazırlayacağım. 1 markov, 2 kartof, 2 yumurta, toyuq file didilmiş, yaşıl noxud, xiyar, şüt, soğan, duz istiyor, mayonez.